Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Abşeron rayon Masazır qəsəbəsi 2 nömrəli məktəbinin tam yaxınlığında kreditlə 3 mərtəbə tam təmirli birbaşa sahibindən təklif olunan kupçalı həyətimizin təqdimatını edirəm dəyərli izləyicilərimiz. Baxın, bu formada geniş bir həyət yanı sahəsi var. Sənət, kupça, kommunallar, qaz, su, işıq, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Birinci mərtəbə qeyri yaşayış hündür bir zirzəmi, digər iki mərtəbə isə tam yaşayışlı bir evdir. Dəyərli izləyicilərimiz, keçək evimizin birinci mərtəbəsini göstərim ki, sizə baxın, belə bir geniş, hündür zirzəmsi var. Bax, burada böyle bir məclisi yola vermək olar. Yəni, heç evin içərisində qalxmağa belə ehtiyac yoxdur. Evimizin kombi sistemi burada yığılıbdır. Bax, hər bir mərtəbə monolit betondur. Rigerlərin atılmağına baxın, zəhmət olmasa və bax, maşın daxil ola biləcək də bir əlavə qapısı var. Dəyərli izləyicilərimiz, evimiz təklif olunur 50 min ilkin ödəyişlə. Kredit şərtlərin irəliyən dəqiqələrini də açıqlayacağım və keçək evimizin yaşayış sahəsini göstərim. Pilləkənlərimiz ağlaq daşlarla döşənilibdir. Həyətyanı sahəsini baxın, bir daha bu formada göstərim. Belə bir geniş həyətyanı sahəsi var. Otaqların hər birisinin bölgüsü belə bir gözəl, geniş dəhliz vasitəsilə bölünür. Giriş qapısından içəri daxil olduqda sol tərəfdə ikinci mərtəbəyə qalxan pilləkənimiz, qeyd edim ki, pilləkənimiz tökmə betondur, üstü mərmər daşlarla döşənilib. Elgün, nə qalıb, nə götürdü? Əşyasız gedir. Evimiz əşyasız şəkildə satılır. Bir tək, baxın, kondisioner qalacaq. Və belə bir gözəl, geniş bir mətbəxi var. Mətbəxdə gizli işıqlar da gördüyünüz kimi yığılıb və bütövlüklə evimiz istipoldan ibarətdir. Dəyərli izləyicilərimiz, keçək qonaq otağını göstərim. Qonaq otağımızla mətbəx demək olar ki, eyni ölçüdə geniş bir ölçüsə malikdir. Hər bir otağında figur və gördüyünüz kimi spotlardan, gizli işıqlardan istifadə olunub. Birinci mərtəbədə qonaq otağı mətbəx və sanitar qovşaqdır. Baxın, belə bir geniş sanitar qovşağı var. Və qalxaq evimizin 3-cü mərtəbəsinə. Ümumi məlumatı bir daha verirəm. Abşeron rayon Masazır qəsəbəsi 2 nömrəli məktəbin yaxınlığında, çox yaxınlığında. Dəyərli izləyicilərimiz, evimizin kredit şərtlərini də açıqlayım sizə. 50 min manat ilkin ödəniş, ümumi summa 100 min, qalan məbləğ 50 min isə 36 aya bölmək şərti ilə. Notarial qaydada müqavilə bağlanacaq, nağd alışda isə gözəl endirim olunacaq. Bax, gördüyünüz kimi spotda yığılıbdır. Faizsiz daxili kreditdir. Oy maşallah, bura elə bir qonaq otağı boydadır və bu otağın ən üstün cəhəti eyvana çıxışı olmalıdır. Digər yataq otağımız buranın da eyvana çıxışı var. Dəyərli izləyicilərimiz, ətraflı məlumat üçün aşağıda qeyd olunan 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.